Azərbaycan Dövlət Aqrar Universitetində qeyri-neft sektoru və qlobal ərzaq təhlükəsizliyi problemləri mövzusunda Respublika Elmi Praktik Konferansı keçirilib. Ulu Öndər Heydər Əliyevin 100 illiyinə həsr olunan konferansda ümumili liderin ölkəmizə rəhbərlik etdiyi dövrdə kənd təsərrüfatının müxtəlif sahələri, o cümlədən də meliorasiya üzrə böyük uğurların əldə edildiyi bildirilib. Bu uğurlarsa ölkəmizdə ərzaq təhlükəsizliyinin təmin olunmasında mühüm rol oynayıb. Konferansda bu istiqamətdə son illərdə həyata keçirilən layihələrdən də danışılıb. Ölkəmizin müxtəlif universitetlərinə yanaşı, eyni zamanda elmi tədqiqat institutlarından 130-a yaxın iştirakçı iştirak etmişdi və konferansımızın əsas məqsədi qeyri-neft sektoru və qlobal ərzaq təhlükəsizliyi problemlərinə həsr olunubdur və mən ümid edirəm ki, konferansın plenar gedişatında iştirakçılar yeni yanaşmalarla ölkəmizə və cəmiyyətimizə özünün töhfəsini vermiş olacaqlar. Bu, bugün olan sonuncu xəbərimiz idi.